Sağ olun hər birinizə. Bugünkü dərsimiz mərcəklə tamlıq, ingeless nə va deyirlər, complex object. Bu mövzunu danışacağıq. Bu mövzu e, haqqında daha əvvəl biz birinci bilməliyik ki, bunun 3 e, qrup feili var. 1-ci qrup feillər let make feillərdir. Let make feillərindən sonra şəxs, sonra gəlməlidir, to'suz, ingsiz və heç bir zamanda olmayan fel. Məsələn, nümunələrə baxaq. Nümunədə göstərmişik ki, make feili var. Make-dən sonra şəxs gəlib, sonra gəlməlidir. To'suz to var to qabağında olmaz ing siz, ya ing sonluğu da olmaz və heç bir zamanda olmayan fel. Bu zamana gedir. Burada da həm to var, həm ingi var. Bu da olmaz. Cavab olmalıdı D variantı. leave. Yəni birbaşa biz felin özünü verməlidik. Heç bir zaman, heç bir felə əlavə olmamalıdır. Məsələn, nümunələrə də baxaq test kitabçasında, səhifə 15-ə baxırıq. Test kitabçası 3-cü hissədən səhifə 15-də də bu mövzu. Məsələn, baxırıq test nömrə 17-yə. E make var make-dənsa birbaşa felin özünü verməlik. ING olmaz, S və ara qəbiləli olmaz, to olmaz, ID sonlu söz. Yəni fel olmaz, yəni heç bir felə əlavə olmamalıdır. Cavab olacaq E variantı. 18-də də eyni qayda özüdür. Orda da make varsa birbaşa felin özü leave. To olmaz, ING olmaz, S qəbiləli olmaz. Leftdəki bilirik ki, leave felinin keçmiş zamanı da olmaz. Baxaq, digər şey, bir nümunələrə baxaq. Məsələn 4-cü cəsə baxaq. Let var, letdən sonra birbaşa felin özü. Will var, gələcək zamana girib olmaz. To var, olmaz. Nows əskrəbləyib. Bu da new keçmiş zamanda da qaydasız fellərdən məlumdur bizə. Cavab olacaq D variantı. İkinci qrup fellərə baxaq. İkinci qrup fellərimiz ən çox testlədirsən 5-idir. 5 növ felimiz var. See, hear, notice, observe, watch. See felinin keçmiş zamanı saw. So, Görəndə, yəni biləsiz ki, C-ni keçmiş zamanda savuldu. So görəndə də, yəni C-dən sonra nə verilsə, so-dan sonra da onu verəcəyik. Yerində keçmiş zamanı heard. E, bu feldir, keçmiş zamandır, fərqi yoxdur. Keçmiş olsun, in2 olsun, eyni feili verməliyik. Yenə də bunlardan sonra şəxs sonra gəlməli də ing ya ing sonluq fel gəlməli ya da to'suz, ing'siz və heç bir zamanda olmayəcək. Yəni ya ing verməlisən, ya da ki bax let make-dan sonra verdiyimiz kimi birbaşa felin özünə verməliyik. Məsələn, bax burada nümunəyə baxaq. I saw. Saw so, C-nin keçmiş zamandır. Ya verməliyik to'suz ing'siz fel 1 düzdür. Zamana girib olmalı, to olmaz, zamana girib s-qəbilə olmaz. Ya da verməliyik ing. Əgər 1 2 3 4 5 variantları varsa, enter-də götürə bilərik, entering-də. Amma əgər variantlar verilibsə, A, B, C, D, E variant verilibsə, bu zaman ə, yalnız biri göt olacaqdır. Yəni çünki variantlarda A-da ta ki N-ə, E bəndində N-ə verilə bilməz. Birini verəcəy, o birini götürəcəy, biz doğru cavab kimi. Eee bir də ə, yadda saxlayaq. Mürəkkəb təamurlu felilərindən sonra, burada qeyd edirəm, mürəkkəb təamurluğun felilərindən sonra hansı şəxslər olmaz? I, he, she, we, they olmaz. Bura diqqət edin, bu qaydanı mə yaxşı yaxşı-yaşı yada saxlayın. Məşəhət təamlıq fellər yalnız bütün məşəhət təamlıq fellərinə aiddir. I, he, she, we, they olmaz. Niyə olmaz? İndi onu deyəcəm sizə. Nümunələrə baxaq uşaqlar. Burada bahrıq test nömrəyə məsələn 12-yə 12-də watch var. Watch-dan sonra birbaşa bir şəxs gəlib, sonra verməliklə, ya swipe ya sweeping. Baxın, burada da yazmışlar. Watch-dan sonra nə gəlməlidir? Ya insonluğu fel, ağız sonluğu fel, ya da gəlməlidir birbaşa felin özü. İndi baxaq. 12-ci testdə has swipe felə heç bir əlavə olmalı. Ya swipe olmalı, ya sweeping. Swipe boş, swipe yoxdur. Sweeping cavab olacaq D variantı. Ə 16-cı testə baxırıq. Notisdən sonra yenə də notis də burada var. Notisdən sonra da yenə nə verməli? Ya I, ya da ki birbaşı felin özünü. Ə e, Q-ları atırıq. A-nı, B-ni, C-ni atdıq. D-nə Y qalır. Biz dedik ki, burada danışdıq ki, mürəkkəb təamlığın feillərindən sonra I, he, she, we, they olmaz. Ona görə də burada biz Z-ni atırıq. Cavab olacaq D variantı, E variantı. D bəndini atırıq, Y var. Bu doğru cavabdır. Sonra Məsələn, test nömrə 31-ə baxaq. Heard hearing keçmiş zamandır. Yenə də bundan sonra ya cry ya cry-ing olmalıdır. Boş cry olan variant yoxdur, cavab alacaq C variantı. Fikir verirsinizsə, burada biraz fərqli testlər də var. Məsələn, bax burada test nömrə 42-də do gəlib. Do do feili gəlib. Do feili heç bir əlavə yoxdur. Nə axırında -ing var, nə qabağında to var, heç bir şey yoxdur tu'suz, aynksiz və feil. hansı feildən sonra gəlirdi? Biz öyrənmişdik bayaq make-lə, let-dən sonra birbaşa feilin özü gəlirdi. Deməli, burada tu'suz, aynksiz fel olduğu üçün də make-i verə bilərik. Cavab E bəndidir. Make-in də keçmiş zaman make idi bilirsiz, qaydasız feillər də var. Cavab olacaq E variantı. Digər bütün feillərdən sonra isə tu verəcək. Yəni bu birinci, ikinci ruf feilləri öyrəndiksə, digər yerdə qalan feillərdən sonra hamısından sonra tu gələcək. Yəni bunlar da qeyd eləmişəm bura. Çıxıb sən də ilk onunluqda olan feillər, ilk 10 fel ə in all have to seek ilk 8 feil ən çox testlərdə işlənən feillərdir. Bax bu, bu bura qədər olan feillər ən çox testlərdə düşən feillərdir. Digərləri də düşür amma ən çox ə, ilk 8-likdə yazılan düşür. Məsələn bax he allowed allow feili burada var. Allow feili to verməliyik. Ask şəxs gəlib so verməlik feili. To ilə feil harda gördük götürür doğru cavab kimi B bəndidir. Expect the, want to tell the, ask offer allow order suggest permit would like remind recommend persuade decide try. Gəlin baxaq. Eə, məsələn baxın 28-ci sualda baxın. 28-də ask-dan sonra tu verməlidir. Yani ask orada var idi. Bax, tu ilə işlənən fellərin əsasında cavab A variantıdır. Expect də var burada. Expect də burada nəzər salsaq görərsiz ki, expect də var. Expect də var. Expect-dən expect sonra biz tu ilə fel verməliyik. Cavab C bəndidir. Burada da həmçinin C var. Ən asandır. Yəni burada tu ilə fel verməliyiksə cavabları birbaşa tu ilə olan variant götürürük. E, 93-cü səsə baxaq. 93-cü səsdə birbaşa yenə də play gəlir. Play özündən play ilə əvvəllər tu var, nə sonunda ayınca var. Expect want tell ask. Baxırıq. Expect want tell ask. Dördü də burada var, tu ilə fil tərəf edir. Burda 93. isə 93-cü səsdə isə tu ilə fil gəlmir ki biz bunlardan hər hansı birini. Deməli cavab olacaq y variantı. Çünki watch-dan sonra ya Burda yazmışıq ki, watch-dan sonra ya gəlməlidir ingisə sonluqlu fel ya da ki birbaşa felin özü toxsuz anlaycısı və heç bir zamana olmayan fel gəlməlidir. Burda da play feili heç bir zamana girməyib, to yoxdur, anlaycısı yoxdur. Deməli cavab burda olacaq, E variantı. Özündən sonra E variantında olan fel birbaşa feili tələb edə bilər, özünü tələb edə bilər. Amma 92 desə to ilə fel gəlir. Bunlardan hansı to ilə fel tələb edir? C variantı. Çünki bax, burda sonuncu qeyd olaraq yazmışıq ki, allow-dan sonra to ilə fel gəlir. Cavab olacaq orada ə e, deməli C variantı. E, sonra test nömrə e, 101-ə də baxaq. Made-dən sonra made-di, make-in keçmiş zamanı birbaşa felin özü gəlməlidir. Birbaşa felin özü A-da da var, B-də də var. Stop. Amma biz A götürəcəyik. Çünki biz ya, bayaq qeyd elədik ki, mürəkkəb təamlığın fellərindən sonra I, he, she, we, they olmas. Oğluda cavab burda. Biz B-ni yox, cavab A-nı götürəcəyik. Bir qədər əylədə e, mürəkkəblər də var. Onları da baxaq. Ə məsələn ə, test burda baxaq 146-cı notistdən sonra ya run olur ya running olur. Ə, amma letdən sonra isə iki növ var. Birincidə notisə görə verir, ikincidə isə letə görə verir. Birincidə run ya da running verə bilərik. Run ya running hər də var. B variantı, C variantı. Bu keçmiş zamandır. Y bəndini götürə bilmərik. B ilə C-də qalırıq. İkinci feldirsə biz letdən sonra isə to verə bilmərik. Birbaşa felin özünü verir. Cavab olacaq B variantı.